Salam dostlar, hər vaxtınız xeyir olsun. Kanalıma hoş geldiniz. Bugün sizler için kitab tortunun yığılmasını ve bəzədilmə qaydasını paylaşıram. Gördüğünüz gibi bisküvidi pişirmişim düz bıçaqlı şekilde. Daha sonra ise içerisini kremleyip yığmışam. Ve üst hissəsindən gördüğünüz gibi ortadan ve kenarlardan bir qədər kəsib çıxartmışam. Həmin kəsdiyim hissələrə içərisinə vurduğum kremlə karıştırıram ve əzib xəmir formasına getirirəm. Daha sonra ise həmin hazırladığım xəmri, deməli bisküvitdən olan xəmri gördüğünüz gibi kitabın o iki lövhə halında olan düz hissələrinin üzerine yığıram ve həmin hissələri bir qədər oval şəkildə səliqəyə salıram. Bu formada tortumuzun formasını yığıram. Kanalımda bir neçə kitab tortunun hazırlanması var. Bu dəfə isə bu formada yığılma qaydasını göstərirəm sizlər üçün. Kitab tortunu həmçinin də düz formada da hazırlaya bilərsiniz. Yəni üzərini bu cür oval formaya gətirməyə ehtiyac olmadan düz bir şəkildə tortu səliqəyə salıb bəzədiyiniz zaman iki hissəyə ayıraraq kitab forması verib bəzəyə bilərsiniz. Kanalımda bisküvitin hazırlanması, eləcə də tortların içərisini və üzərini bəzəmək üçün istifadə etdiyim kremlərin hazırlanması var. Əgər izləmək istəsəz, açıqlama bölməsində bütün krem və bisküvit reseplərini, eləcə də tortların bəzədilməsi haqqında olan videoların linklərini yerləşdirirəm. Həmin linklərə daxil olaraq bütün videolarımı izləyə bilərsiniz. Gördüyünüz formada tortun üzerine səliqəyə saldım ve içerisinde istifadə etdiyim qaymaqlı kremle tortun üzerine ve kenarlarına nazik bir qat çekirəm. Bununla da üzerinde olan qırıntıları örtürəm ve tortumuzu səliqəli bir formaya getirirəm. İstəsəz tortu bir neçə saatlik soyuducuda saxlaya bilərsiniz veya akşamdan səhərə qədər de bu formada soyuducuda saxlayıb səhər bəzəyə bilərsiniz veya elə dərhal da bəzəmək olar. Tortu gördüğünüz gibi tam bir kitap formasına getirdim. İndi isə bəzəmək için şantik krem hazırlayıram. Üzərini bəzəməkdə istifadə etdiyim şantik kremin şəklində gördüğünüz gibi ekrana yerləşdirmişəm. Bu şantik kremdən istifadə edirəm. Sıvamaq üçün, yəni tortun üzərini hamarlamaq üçün çox yaxşıdır. Səliqəli alınır. Eyni zamanda bir qədər də gec köpür. Ona görə də işləməyə rahatdır. Sizlər də bu kremdən alıb istifadə edə bilərsiniz. Təbii ki, istəyə görə qaymaqlı kremlə də tortun üzərini hamarlaya bilərsiniz. Tortun üzerine sıvamaq bilirəm ki, yeni başlayan xanımlar için en çətin olan bir işdir. Gördüğünüz gibi, əvvəlcə üzerine kremi bol şəkildə tökürəm ve her bir tarafına gələcək şəkildə, yəni beraber formada yayıram. Daha sonra isə gördüğünüz gibi bir qədər səliqəyə salıram. Yəni bu tam hamarlamaq işi deyil. En sonda isə görəcəyiniz aletlerle tortun üzerini ehmalca sıvayıram. En sonda isə tortun üzerini tam səliqəli formaya getirmek için gördüğünüz bu aletten istifadə edirəm. Sadəcə ehtiyatla, yəni üzerinden çok yavaş basmaq lazımdır. Bu formada üzerinde olan artıq kremleri götürürük ve tort səliqəli bir formaya gelir. Daha sonra isə kenarlarına kitab görüntüsü vermek için bu cür aletle çizgiler atıram ve üzerine süni güllərdən istifadə edib bəzədim. Üzərinə yazdığım jeli isə şəffaf jelidir. Şəffaf jeli ilə əvvəlcə yazını yazdıram. Daha sonra isə üzərini qızılı boya ilə, kandurun boyası ilə boyayıram. Bu da çox gözəl bir görüntü verir. Əziz xanımlar, tortların bəzədilməsi haqqında təbii ki YouTube kanalımda, videolarımda yetərincə məlumatlar var. Lakin bir çox xanımlar bu işin sirlərini daha yaxından öyrənmək istəyirlər. Bunun üçün da Instagram səhifəmə yazaraq keçdiyim online tort kurslarına qoşula bilərsiniz. Bunun için ekranda gördüğünüz Instagram sayfasına yaza bilərsiniz. Gördüğünüz gibi fırçanın köməkliyi ilə yazıların üzerinden kandurun boyası çəkirəm. Bu da yazılara daha güzel, parlaq bir görüntü verir. Kandurun boyası hakkında da etraflı video kanalımda var. Linkini açıqlama bölməsində yerləşdirəcəm. Oradan baxa bilərsiniz. En sonda ise şeker xəmirindən istifadə ederek tortun kenarlarına gördüğünüz gibi lentler ve naxışlar əlavə edirəm. Bu şekilde tortumuz artık hazırdır. Eğer videomu beğendinizsə kanalıma abunə olarak beğen düyməsinə basmağı unutmayın. İzlediğiniz için hər birinizə teşekkür ederim. Sağ olun, sağlıqla kalın.